vaxtlar çox emalatxanalarda oluram. Yəni, həm gənc rəssamların, həm yaşlı rəssamlarımızın, hərmətli rəssamlarımızın. Amma bu qədər produktiv emalatxanada iş mən birinci dəfə axır vaxtı sən emalatxanada gördüm. Yəni, mən çox sevindim ki, bizim gənc rəssamlarımız belə həm produktiv belə işləyə bilir, həm də gözəl bir emalatxanası var. Mən istəyərdim bu günlərim sənin yaradıcılığından danışaq. Bu günlərim mən bilirəm ki, sən çox ölkələrdə artıq bir vüqar kimi tanınmışsan, tanıyırlar səni, sənin sənətinlə demək olar ki, bizim Mədəniyyət və Turizm Naziri çox yerdə sərgilər qurub, bizim Rəssamlar İttifaqından bir yerdə. Ona görə bu günlərim sənin yaradıcılığından danışacağıq. Sənin sənətindən danışacağıq. Ona görə gəl bir balaca geriyə qayıdaq. Bu günlərim doğrudan da gənc rəssamlarımız bəziləri yəni çox müasir sənətə biraz başqa cür baxır. Amma səndə öz, necə deyərlər, öz dəstixəttin var. Bugün gəl sən bu, yeni dəstixəttindən danışaq, müasir sənətdən danışaq, sənin sərgilərindən danışaq. İlk sərgi olub 1989-cu ildə. Novruz 89. Ümumiyyətlə bir sərgi edib. İlk sərgimiz orada olub. İkinci sərgi olub 98-ci ildə. 10 il üstündən. Ya bax o sərgidə hansı işlə iştirak edirdin? İçəri şəhər. İçəri şəhər. Onda özüm də içəri şəhərdə işləyirdim. Qobustan Tarixi Bədii Qoruğunun müdiriyyətində. Rəssam işləmişəm orada. Əzimzadəni bitirdikdən sonra. Ya sonra o ikinci sərgi açan olub? İkinci sərgi olub 1998-ci ildə. Yəni Amerikada keçirilən bir sərgi idi. Azərbaycandan 12 rəssam seçilmişdi. Mən də salmışdım o siyahıya, seçilmişdim. Kim idi orada? Orada Elyar Müseyib, Hüseyin Haqverdiyev, Sabina Şıxlinska, Altay Sadıqzadə, rəhmətlik Rasim Babayev. Ən yaşlısı Rasim Babayev oldu deyəsən içimizdə. Ən yaşlısı Rasim Babayev. Hə, Rasim Babayev. Yəni, belə bir sərgi idi. Azərbaycan Demokratik Respublikasının 80 illiyi ilə bağlı Dünya Bankının binasında keçirilirdi sərgi. Amma özümüz rəsmi olaraq dəvət almışdıq. Mən, Elnur, bir də Hüseyin. Bir də Leyla Axundzadə. Sənətşünas. 4 nəfər getmişdiniz oraya. Açılışda belə. Açılışda. Nə qədər orada sərgi? Sərgi təxminən 10 gün çəkdi, amma özümüz 2 ay qaldı orada. Hələ bir az da qala bilərdik. Niyə qalırdınız 2 ay orada? Yəni işləyirdiniz, ya muzeyləri gəzirdiniz? Həm muzeyləri gəzirdik. Muzeyləri gəzirdik. İşləməyə bir az şərait yox idi əsasən. Biraz o sərgidən danışaq mən fikirləşirəm. Sərgidən? Necə keçdi? Yəni Amerikada çox müasir rəssamlar var, yəni çox gözəldir. Görüşdük, müasir rəssamlarla da görüş oldu. Sərginin təşkilatçısı vardı, xanım Meda Muladıq. Yəni, Vaşinqtonda yaşayan rəssamlarla da görüşlərimiz oldu. Orada təklif olundu, ilk dəfə orada təklif olundu. 4 əsəri seçmişlər. Sərgidən 4 əsərim seçilmişdi. Avstriyada yerləşən, sənim? Mənim. Vena'da yerləşən Albertina Muzeyi var. Dünyada yeganə muzeydir ki, kağız üzərində kolleksiyalar yığır. Elə oldu ki, mən imtina etdim bu işdən, amma Elyarın iki qrafik əsərini göndərdilər ona. Amma sonra belə oldu ki, 10 il üstündən keçəndən sonra qismət belə oldu ki, Avstriyada yaşayan bir xarici iş adamı burada, Bakıda. Həmin o seçilən işlərdən birini aldı Avstriyada. Hərçənd ki, onun müzeyi yoxdur, amma dedi, o müzeyə yaxın yerdə bir evim var, bu iş oradan asılacaq. Yəni, gec-tez qayıtdı ora. Bir başqa aləmdir rəssam dünyası. Bəzən illərlə yaradıb araya ərsəyə gətirdiyin işlərlə üz-üzə, göz-gözə qalırsan. Təklikdə onlarla söhbət edirsən. Bax bu işlərin rəng yaxıları çox parlaq da olsa, onlardan bir ciddilik yağır. Bəzən də ümitsizlik. Onların çoxu portretlərdir. Rəssamlıqda çox qəribə də olsa onların demək olar ki, heç biri naturadan çəkilməyib. Bu insanların əksəriyyəti rəssamın təxəyyülünün məhsuludur. Çox güman ki, onlar haradasa mövcuddurlar. Vüqar çox istəyərdi ki, bütün bunlara inansın.
Bir de burada təkcə insanlar təsvir olunmuyor. Bunlar insan hissləri, insan duyğularıdır. İnsan cildində karşımızda dayanıblar. Vüqar Muradov müasir Azərbaycan təsviri sənətində özünə məxsus yeri olan, öz dəsti xətti olan, öz nüfuzu və çəkisi olan rəssamlarımızdandır. Eyni zamanda beynəlxalq aləmdə Azərbaycan təsviri sənətini tanıdan, təbliğ edən və mən deyərdim ki, layiqincə təmsil edən rəssamlarımızdandır. Bu haqda kifayət qədər yazılıb, deyilib, Vüqarın sərgiləri, fərdi sərgiləri, nəşr olunan kitablar, kataloqlar Vüqarın əsərlərindən ibarət kifayət qədərdir. Mən istəyərdim Vüqarın dostu olaraq, tələbə yoldaşı olaraq Vüqarın tələbəli illərindən bir dost kimi portretini çəkim. Vüqarı tanımayanlar yaxud Vüqarı az tanıyanlar üçün deyə bilərəm ki, Vüqar həddən artıq səmimi və xüsusilə qeyd etmək istəyərdim ki, həddən artıq təvəzzükar bir insandır. Rəssam kimi istedadlı olmağı ilə yanaşı, istedadlı olduğu qədər də zəhmətsevər və məhsuldar çalışan rəssamdır. Bunu hələ 80-ci illərdə Əzmzadə Rəssamlıq Məktəbində oxuduğumuz dövrdə prosmotrlarda, yəni təhsil ilinin sonunda təqdim olunan rəsimlərdə Vüqarın təqdim etdiyi əsərlərdə, çoxsaylı əsərlərdə hiss etmək olardı. Yəni bu hələ o dövrdən Vüqarın durmadan çalışmağı, öz üzərində işləməyi, axtarışlarda olmağını sübut edən amillər kimi qəbul oluna bilər. Hətta Vüqarın o dövrdə təqdim elədiyi çoxsaylı, xüsusilə kompozisiyalar və etüdların əksəriyyəti indiyənəcən də mənim gözümün qabağındadır. Bizim qrup yoldaşlarımız, xüsusilə də bizdən gənc, yəni bizdən aşağı qruplar işləmə texnikalarında, manieralarında, hətta Vüqara oxşatmalar, bənzətmələr belə o dövrdə müşahidə olunurdu. Bu fakt özü özlüyündə də Vüqar Muradovun hələ gənclik illərində digər rəssamlardan bir addım öndə olmağını sübut eləyir. Fərdi sərgi olub, ilk fərgi sərgim olub 2006-cı ildə Fransa Mədəniyyət Mərkəzində. Onların dəstəyi ilə, Fransa səfirinin dəstəyi ilə. Kataloqda onlar çap edib. Kataloqlar çap edib. Çapı əvvəli onlar olub. Nə qədər iş orada maaş etdirdin? Sərgidə 25. Yəni orada balaca bir yerdə. 25 əsər. Vüqar Muradov bir qədər qəribə də olsa, xarici ölkələrdə daha çox tanınıb. Doğma vətənində isə dostları, müəllimləri, az da olsa qalereya sahibləri onu tanıyır. Vəssalam. Hər şeydə ondan başladı ki, Fransız səfirliyi onun prodüseri olmağa razılıq verdi. Səfirliyin bir müşaviri vardı, Tibo Furje. Vüqar onunla dostluq edirdi. Özünün kiçik bir fərdi sərgisində tanış olmuşdular. Sonradan Vüqar xarici ölkələrdə sərgilənməyə başladı.
Washington'da, Tehran'da, Moskva'da, Paris'te müxtəlif xarici layihələrdə iştirak eləməyə başladı. 2001-ci ildə bir Holland şirkəti ilə müqavilə bağladı. O zaman Vüqarın çox əsərinin satılmasına yardımcı oldu bu şirkət. Amma yenə də doğma torpaq çəkir. Vüqarın burnunun ucu göynəyir ki, onu vətənində də xaricdə olduğu kimi tanısınlar. Çox istəyir ki, çəkdikləri doğma divarlar arasında qalsın. Evləri, ofisləri bəzəsin. Mən içəri girən kimi sənin emalatxanada bu simaları gördüm. Yəni simalar konkret belə cızqılarla gedir. Ümumiyyətlə belə simalar, yəni portretlər gedir. Ondan sonra da nəsə bir böyük ya hərfdir, ya bir musiqiçilərdir bunlar, yəni seriya işlərdir. Musiqiçilərdir. Deməli sən seriyada işləyirsən. Seriyada, bu seriyada da. Bəli. Hərçənd ki birinci iş olub Adam və Həvva. Aha. Birinci iş olub Adam və Həvva. Amma bunlar hamısı seriyalardır. Bura seriyadandır. Piyanoçu var orada. Xor var orada. Balaban var. O da çox maraqlıdır. Xordan. Amma onda çox maraqlıdır sən. Bu bir seriya ola bilər natürmortlar, bir seriya ola bilər deməli simalar. Yox, bunlar yeganə işdir ki, seriyadır. Yəni ki, eyni vaxtda işlərdir. Bu necə oldu ki, sən bu seriyaya gəldin bir dəfəli bu pop? Valla bunları birinci dəfə mən eləyirdim qrafikada, kağız üzərində eləyirdim qrafik işləri də. Burada var yerdə. Amma ilk bunları başladım Türk Soyun Simpozyumda. Türkiyədə, Qoşadası. Sən getmişdin deyəsən. Getmişdim. 2005-ci il idi. Tək getmişdin. Tək getmişdim. Orada mənə gəlir ki, televizorda da göstərdilər o simpozyumu. Ola bilər, ola bilər. Bir neçə dənə ölkələrindən bir yerdə. Qoşadasında keçirilmişdi. Birinci orada başladım bu simaları. Açıldı çünki gəlmişdi, belə bir mövzu da yox idi. Orada biraz azaddı. Fikirləşdim ki, elə qoy bunu burada bir eksperiment olsun. Birinci yanı iş oradan başlandı. Ondan sonra davam edirsin. O iş Türkiyədədir indi. Sonra qaydandan sonra istər. Bu Türk soyda sonra da sərgi olur, işlər qalır orada, ya necə? Onlar gəzir də dünyanın müxtəlif ölkələrində sərgilər. Sərgilər. Hər bir dənə iş verirsiniz ora? Yox, məndən bir 5 iş. 5 yoxsa 6 iş idi. Var kataloqu, bilsəydim. Elə hədiyyə verirsiniz üstəri. Hədiyyə qalır. Türk soyun fondunda. İndi onların bir fikri var ki, Ankara'da deyəsən bir muzey tikmək istəyirlər. Türk soyun öz ayrıca bir binası, muzey mərkəzi. Orada tək yağlı boyadan istəyirlər ya qrafika? Yağlı boya, yağlı boya. Yağlı boya. Baxıram bu simalara. Sən ikinci simanı birinciyə oxşatmırsan. Yox, hamısı ayrıdır, ayrı-ayrılıqda. Ayrı-ayrılıqda ümumi mövzu musiqiçilərdir. Burada muğam da var, xor da var. Balaban da var, uç çalan da var, müxtəlifdir yəni. Amma musiqiçilərdir ümumilikdə mövzu, seri. Sənin gözəl burada kompozisiyalar var, deməli, yəni, bu butulka formalarında, ya, keramik formalarında. Şüşələrdir bunlar, şüşə qablardır. Mən istəyərdim biraz bundan danışaq. Yəni bu elə bir dəfəli ağlıma gəlib istəmişsən, ya, forma özü sənin xoşuna gəlib. Eləsi var, forma ilə bağlıdır. Amma ilk növbədə nəyə görə bunu başladım? Birinci, yəni kətan üzərində bu ancaq müstəvi üzərində, ancaq bir tərəfdən baxmaq olur. Məsələn, heykəltaraşlıqda olur ki, ətrafdan istənilən nöqtədən baxmaq olur, amma rəngkarlıqda mümkün deyil. Bir növ oradan gəldi fikir ki, yəni bunu, hər tərəfdən bunu göstərmək olar. Bax, o, yani, arxası da var, yanı da var, önü də var. Bax, o divarda olan kompozisiya nəsə bir necə deyərlər? Sandaliklər. Sandaliklər nəsə bir əlaqə var. Nəsə bir yəni bax orada mən burdan hətta portret görürəm burada. Onun qadın və kişi portreti. Bu kompozisiyanı biraz açıqlayasam. Yəni bizim tamaşaçılara qara fonda iki dənə qara fon bu hardan gəlib bizə? Yəni əslində bu bütün rənglərin qatışığıdır qara. Yox, əslində forma uyğun gəldi. Forma. Heykəldir yəni, o, heykəldir. Belə baxaq. Yox, mənim sandaliklərimdə amma əslində insan portretidir. Bu ayaq taxılan yer, yəni ki ağızdır, açıq ağız. Krik.
Krik duşi. Ha, krik duşi. Ama bu sağdaki daha çok portret. Öyle iki de portret. Sağdaki kadındı. O gözü açık olan. Ha, ama kişinin gözü yumuludur. Ha, ikisi de kışkırır. Müzey mərkəzində elə bir sərgi, elə bir layihə olmur ki, Vüqar orada iştirak eləməsin. Beş üstə gəl, ilim fəsilləri, yaz, yay, payız və nəhayət qış. Bu sərgilərin hamısından Vüqar Muradovun başqalarına bənzəməyən rəngləri bərq vurur. Son zamanlar Vüqarın iştirak etdiyi sərgilərə diqqət yetirin. 2007 Qobustandan yol gələn Naxışlar, Cenevri şəhəri BMT-nin Cenevri bölməsinin Millətlər Sarayı. 2008-də iki sərgi. İncəsənət yalnız eybəcərlik deyil. Berlin Xarici İşlər Nazirliyinin qalereyası və Beynəlxalq İncəsənət Festivalı Danimarka. Və bir də kiçicik bir sirr. İşıq qrafikası ilə, fotonun köməyi ilə çəkilən rəsimlər. Baxın. Muradovun yaradıcılığında ən maraqlı cəhətlər nədən ibarətdir məncə? Adi şeylər, əşyalar, təbiətin fraqmentləri, insan figurları, onun əsərlərində elə bir gözəl harmoniya, harmonik obrazlarına çevrilir. Və bu harmoniya məncə onun ən maraqlı, ən əsas cəhətidir. Bilirsiniz, indi çox insan elə fikirləşir ki, rəssam o şəxsiyyətdir ki, şəkil çəkməyə bacarır. Amma ki, indiki zamanda rəssam həmişə çox dərin daxili aləm sahibi olmalıdır. Onun həmişə deməyə sözü olmalıdır. O rəssam o insandır ki, o həmişə dünyaya mesaj göndərir. Və Vüqar Muradovun mesajı nədən ibarətdir? O incəsənətdə harmoniyanı əks etdirir və bizi elə bil həyatda da harmoniyanı yaratmağa çağırır. Və Almaniyada bizim sərgimiz olanda Vüqarın da əsərləri nümayiş olunmuşdu. Və sərgidən sonra bir tamaşaçı yaxınlaşdı və soruşdu. Mənim yadımda deyil, amma ki, mən çox bilmək istəyirəm, o məqalə yazırdı. O rəssam kimin əsərləri ilə sevinç bəxş etdirir. Adı nədir onun? Və biz hamımız bildik ki, o Vüqarın əsərlərindən danışır. Vüqar təkcə ənənəvi incəsənətlə məşğul olmur. O bizim konseptual proyektlərimizdə də iştirak eləyir. Məsələn, biz 3-cü alüminium müasir incəsənət festivalı keçirəndə o çox maraqlı əsərlə çıxış eləyib və məncə bu əsər onun elə bir rəssam kimi istedadını bir daha da sübut eləyib. Biz Vüqarın rəngkarlığından danışanda həmişə zəngin sözünü işlədirik. Zəngin kolorit, zəngin rəng çalarları. Amma ki, qrafikadan danışanda biz qeyd etmək lazımdır ki, o çox xəsisliklə, qənaətlə o rəngləri istifadə edir. Lakoniklik onun qrafikasının ən əsas cəhətidir. Çox vaxt o təkcə ağ-qara ləkələri istifadə edir və buna baxmayaraq çox zəngin obraz yaradır.
Bu günlərim hər halda sən bilirsən ki, deməli 90. Hardasın sən sənətə başlamışsan neçənci ildə? Əzimzadəni bitirmişəm 86-cı ildə. 86-da. 20 ildir də demək olar da. 20 ildir. 20 ildir sən sənətdəsən. İlk sərgi 89-cu ildə olub da. Yəni hiç sərgi yox. Yəni birinci dəfə sən əgər Əzimzadəyə daxil olmuşsansa, istəyirsənsə, deməli hardasa 20 ildir sən sənətdəsən. Düzdür, gəncsən sən. Hələ 40 yaşın demək olar ki. Yox, 40-ım çıxıb. Yox, 40 yaş hələ çox cavandır rəssam üçün. Çünki sən bilirsən ki, bizim rəhmətli Böyük Mirzazadə 80 yaşına qədər işləyir, axırıncı dəqiqəyə qədər. Yəni hələ sən deməli sənətin yarısındasan. Yarısında da yox, üçdə birindəsən. Çünki 20 il sən atıram sənə məktəb, oyan, 20 il çalışsan. Bəlkə də axırıdır. Yox, axırı olmaz. Mən görürəm ki, sən o qədər sənin hələ ürəyində işlər var ki, o qədər yaratmalı işlərin var ki sənin. Sənə axırı deyil. Amma mən təxmini nə qədər sənət əsəri yaratmışsan? Təxmini özün bilərsən. Mindən artıq. Mindən artıq. Mindən artıq sənət əsəri yaratmışsın. Mindən artıq. Təxminən bir 400-ə yaxını satılıb. Axır 9 ildə. 400-ə yaxın satılıb. 400-ə yaxın satılıb. 600-ə yaxın bu saat sənət əsərin. 600-ə yaxın da orada hədiyə olunanları da var. Onları saymıram. Amma hal-hazırda təxminən bir 500. Yəni mən qrafikənə bir yerdə sayıram. Vüqar, mən fikirləşirəm ki, əgər sən 1000-ə yaxın sənət əsəri yaratmışsansa, onun 400-ü xaricdədirsə, ya başqa ölkələrdəsə, deməli səni ümumiyyətlə dünya səviyyəsində, ümumiyyətlə çox ölkələrdə tanıyırlar, çox muzeylərdə sən bu günləri mən hiss edirəm ki, işlərim var. Yəni Azərbaycan sənətini, Azərbaycan müasir sənətini sən çox gözəl Azərbaycanın adında dünyada təsvir edirsən, dünyada göstərirsən. Dünyaya təbliğ edirsən Azərbaycanı. Bu da doğrudan da çox böyük bir məsuliyyət düşürsən həm boynuna. Həm də mən çox ürəkdən sevinirəm ki, 40 yaşında Guggenheim muzeyində sənət əsərin var, işlərin var. Elə başqa muzeylərdə də ola bilər olsun. Biz ola bilməyə də bilərik. Çünki alınır, gedir, satılır. Muzeylər də alır. Yəni, çox vaxtı burada alanda da belə bir söhbət olur ki, alırlar, amma sonra aparırlar, özləri onu muzeyə verirlər. Çünki sən Burzey adından gələndə başqa qiymət olur. Amma bir şəxsi insan gəlib alanda da başqa qiymət olur. O da var. Amma fikirləşirəm ki, alanların əksəriyyəti öz kolleksiyalarını alır. Yəni o da böyük bir məsələdir. Yəni ki, çünki şəxsən tanıyıram. Öz kolleksiyonerlərdir dünyada. Yəni o adamlar ki, buradan iş alıb aparır Azərbaycandan. O kolleksiyonerlər öz kolleksiyasına. Onlar çox bilirlər ki, o işin qiymətini də bilirlər, sənətin səviyyəsini də bilirlər. Yəni bu günlərim sən bir gənc rəssam, dünya səviyyəli bir rəssamsan, onu mən sənə üzvə. Bu günlərim insanların üzünə deyilmir. Bax, bu günlərim sənə dəvət elədilər ki, yəni sənin bir ürəyində varmış ki, mən gedib Parisdə işləyərdim. Olmuşam da Parisdə olmuşam. Yox, indi Parisdə olmuşsan, Amerikada olmuşsan. Sən gedib orada qalıb işləyə bilərsən. Yox, qala bilmərəm valla. 10 gündən artıq qalamıram. Yəni muzeyləri gəzəndən sonra istər-istəməz nəsə çəkib də artıq. Yəni buranın havası, buranın mühidi. Mənim razılıq var aradasın.